Mən sübut eləyəcəyəm ona. At mənə PK. At ona, dənə atsın görüm. Atsın. Velizara nəyə düşür? Velizar deyib. PK atsın mənə. Kiçik. Vedrə çapayaqlı vedrə. Də buna da cımcıq çapayaqlı cımcıq. Çumorina. Velizara düşür. Velizar sayğılı da axı. Yazıq qorxub şey eləyir axı da. Nənəsinin boyda millət var. Gəl də, at da. Mən ona nəyə qeyib düşürsən? Cicim biri qız. Velizar neynəsin? Velizar deyir bu sözü. Sabahdan da şey deyir. Cımcıq çopoyoğlu cımcıq. Sən sözü deyən get ağzın tiki, kanalı yox, aracı yox. Yəni sözü yayımlanan. Sən o Velizardan görmüsən. Və Velizara nəyə düşürsən? Velizar Turacı qoşma, Turac şey dedi, bir dənə nədir, sənə bir şübhə yaratdı. Amma məni qoş, mən biraz normal görünürəm, belə ətir satıram. Petuxsan sən. Cımcıq. Bəlkə yaxşı şeylər danışır mənim haqqımda orada. Danışır mənim haqqımda orada. Danışır mənim haqqımda orada. Cəhənnəmə əsəbləşsin. Elə olmayan adam niyə əsəbləşir onda? Ayağımı da qoyan kimi necə gündəm yaratdım bə nə? Gündəməm mən qızım. Gündəməm. Məktəb gündəliyinin içində mənim üst şəklim yayımlanır. Canım gedəcək. Ekran nə olar? Cımcıqlayın canım gedəcək. Nə olar? Qurban olum. Gedər heyecanlı bir də. Ay. Ay qız amma valla mən bir şey... Aa! Çıplaqlıq bədənin harda göründü ki bədənim mənim? Başıma daş düşsün mənim. Mənim bədənim harda görüldü ki boyum yer. Ay Allah, mənə niyə belə özgüvenimi qırırsan ay Allah? Niyə məni belə bənd eləyirsən ay Allah? Sənə qurbanım. Niyə mən? Ay qız sağ tərəfdən şeylərim görünmədi bu sağ. O cədə atdırır, ey, cədə atdırır səni zəlil qalasan. Sənin əlin qırılsın sənin. O eləyir, o eləyir, cədə atdırır, cədə atdırır. Hii, başa daş düşsün. Qız mənim 17 faralan biraz belə durur. Belə. Daş düşsün onun başına. Güya məktəb. Rəhman edəcək. Turac burada dəli kimi görünür. Kül sənin başına. Bəlkə də klientlərim çox olurdu. Bəlkə də elə gəlmisən o çiyələkli şeyi taxıb mən də sizə. Qızım, nə deyəcək? O da durub deyəcək ki, Turac Petuxdur. Aşkım, onda məni durub deyəcək başqa səbəb yoxdur. Prosta məni yayımçılığa görə denə sən də kino çəkirsən. Məni indi dəli kimi tanıyırlar da. Yayımçılığa görə sən də kino çəkmirsən o qızı indi. Ha? Yalandan. 5-dən sonra 7 gəlir. Kinolar, mövzular. Qız sevənin gözünə elə bilirsiniz ətir tökülmüşdü onun dükanında. Kamerada bir mesajı skrin eləyib. And ol Allaha özləri qurmuşdu. Sever deyir, dedilər başva tökülsün, sonra şey elə ki, belə bir video çıxsın. An, bu işığa çox bahanı işıq bu deyil. Bax Quranıma and olsun. Hər gün o insanlar, yəni bilsən necə, mən onları qınamıram, mən də məcbur, amma mən elə kinolar çəkib yaradıb qalmıram. Çünki onların işi TikTokdan gedir. TikToksa mövzu istəyir. Deyir, mənə nə dedilər, Turac onu eləyirəm də. Neynim? Deyirəm, ay qız gözü və ətir çocuğu yan. Deyir, neynim? Dedilər, başva tökülsün, sonra belə hay hər şey yarat. Bax, o gedə. Bəsdir, hə. Qız kim deyir? Başa daş. Mən sihdən çox sihlər yemişəm. Başa daş düşməsin. Sənin bu lülüşüvə qalmışam. Cımcıq boyu yerə soxum sənin. Sən mənə yalvarırdın o bu evdə. Sən nə cımcıq insansan. Necə iyrənc bir insanlığın var sənin. Mən səni nə hərrirəm hə? Üstümdən keçməyin qatar, qatar qalmayıb. Mən sənin kimlərdən tiksinirəm. Mən depolanmışam ücə kayf hisslərimi. Mən 2 ildə əlim heç şey insanlara dəymir. Mən nə hərrirəm səni? Sadəcə sən o qədər ucuz bir insansan ki, gedib Sevəri belə üstüvə yıxıb elə bir video çəkəcək qədər o balaca boyda bir cücə, minicik kaldırım taşı pırlantaya mı qarşı, bu boyda cücədən belə prim kasan, onun başına ətir töküb video alınsın, öz ətirlərini satıb, video alınsın, öz ətirlərini satıb, video alınsın, öz ətirlərini satıb, video alınsın, öz ətirlərini satıb. Mən nə eləyirəm? Başa atdı, mən sənə heç canlıva PK atmışam mı? Heç mən sənə PK atmışam mı? And ol Allaha yox. Mən heç kəsə PK atmaram ki. Mən nə eləyirəm səni bala? Bu da axırda mənim üz başımı yeyəcək. Yeyəcək, yeyəcək, yedi oje. Yedi. Pis necə mən sus yazırsınız. Mən elə eləyə bilmirəm aşkım. Mən dayana bilmirəm. Dayana bilmirəm. Yəni yandırır məni. Çünki o qədər üzlər görmüşəm. Məni yandırır. Bax, ən məni yandıran mövzudur o. O kişiciklərin elə şey eləməz. Və sən niyə mənə dəli deyirsən? Cımcıq. Və mən səni o boyda qoşurdum. O bir evdə qalanda sənin hələ tozuvu bilmirdi bu insanlar. Mən sənə heç PK atmışam. Yəni ki, yəni mən səni mən iyrənirəm elə kişilərdən. Quran haqqı. Mən maço erkekləri sevirəm. Maço, manyak. Bir təpik qoysun, başım titrəsin. Nə bilim. Bir də mazaxistəm mən biraz. Burada əvvəl elə ruhum ola bilər. Görsən o artistlik eləyir, gedir o boyda o kütlüyə, insanlara şey eləyir. Amma mənə maraqlı deyil. Çünki hamı mənim haqqımda pis düşünür, dəli deyir, hə, pozğun deyir, belə deyir. Çünki mən o insanların şeyinə görə yaşamıram ki. Yəni zaten bilirəm hamı mənə onsuz da şeydir. Çoxluq mənə şey eləyir də, qınaq barmağı ilə göstərir. Yəni mən maraqlı deyil ki insanların şeyi. Amma mənə maraqlıdır ki, düz bilsinlər ən azından. Düz istəyirəm bilsinlər, düz. Görsən o da mənə vura biləcək tək yön odur. Görsən mənə dəli desən nə olacaq, deməsən nə olacaq? Onsuz da hamı dəli kimi tanıyır. Tanısın da. Həqiqi yalandan yazırsınız uşaqlar elə. Yalandan mı yazırsınız onları? Hə Miray? Niyə elə eləyirsiniz? Mən öz-özümə mi hürürəm yəni? Öz-özümə mi hürürəm? Hə, Leyla? Nədir? Mən öz izləyicilərimi bilirəm. Ah, hə, yox, elə bir şey deyil. Hara getdin ay şey? O da bilsənizə kişiliksə, bax bu kişilik deyil sizi. Bu kişilik tükdür, addır, setirdir, setir. Bununla deyil ki. Biz məsələn mənim atam belə, o da kişi deyil ki. Şərəfsizdir. Bizim ümumiyyətlə nəsildə kişi yoxdur. Necəsən? Bir sən ət geydin elə. Gəl cəhənnəm bir muğamatdan zaddan oxu. Necəsin? Nə oldun? Allah, vəsiyo. Bu da getdi Allah əkbərə deyəsən. Neyim? Neyim? Mən bilirsiz necə, o qədər də bu mövzularda danışmaq istəmirəm ki, bay, nə? Yazığım, nə olar ekmeğimle oynamasın, nə olar qurban olum. Ay, nə olar şey eləməsin də, qurban olum ona. Allah xətrinə, nə olar. Ay qardaş. Aa, şey verdi. Nə olar bəxtəvərlərə bir daha bir söz demək olmur. Start düyməsində adamın ağzını qaymağa oturublar. Bu sizi o da gəlmiyorsunuz bəxtəvər. O kimdi? Kimdi ki o? Kimdi o? Sabuli kimdi? Sabun mu satırlar? Necə qoşum? O niyə bu qədər taktı ki bu mövzuya? Ay ürəyim, o niyə bu qədər taktı ki bu mövzuya? Desin ki şeydir, dəlidir də, dəlidir. Dəlin dediyin şey anam düşür, yəni şeyin bacısıdır, qardaşıdır, nə olsun? Niyə bu qədər takır? Niyə o bu qədər yandırdı ki? Nə yandırdı onu bu qədər? Dəliyəm də. Ay Allah, orada bir dənə qoca arvad var. Onun şəklini görüb uca gic oluram. Bu kimdir belə totuş oğlan? Təxribatdır bu. Onun qaş... Ya. Nə? Sən bilir, açsın istək, yaxşı qoşum. Açsın, qoşum. Yo, da onu eləməsin də. Mən neyməm? Gələcəyimlə oynayır. Niyə elə eləyirsən? Deyir ki, çörək vermək çətindir. Amma çörək almaq içi vur içidir. Və günah deyil, elə sən bir şey eləyirsən, götürüb məni yığırsan. Niyə verirsən ki, elə bir şey eləyirsən, ha? Ya da onu eləməsin də, də elə olmaz axı bə. Zaten hamının da başqa cür düşünməyə haqqı var da. İndi mən elə düşünürəm də onun haqqında. Yəni biz bizə necə? Bu onu bu sıradan almalıdır da, nə olsun? Media belə yansısın da. Acaba Ricky Martin, Ricky Martin gay mi? Ricky Martin de gaydi də. İndi deyin o da deyil. Ricky Martin gay deyil. Ricky Martin gaydir. Özü də deyib. Yox, bir daha deyin. Ricky Martin gaydir. O deyin sonra. Ha? Gaydir. Zəng eləyim ona. Hardan zəng eləyim? Aa, indi üstümə ləkə atacaq ki, WhatsApp-ı var. Quran haqqı ya. Asla mən onu eləyirəm. Mən istəmirəm. İstəmirəm ha mən. İndi deyir ki, WhatsApp-ım var. Yes. Mənə nə olar bir benisi, bir dənə benisi atın qoşuluram. Bir benisi atın mənə qurban olum. Bir benisi, bir dənə nə olar? Qurban olum sizə. Bir benisi atın yaxşı qoşuluram indi onunla da. Qoy atam bir dənə, atam durub bir dənə dişinir, bir dənə tirsin ora, bir dənə girsin ora. Allaha qudururam. Mənə o bayaq böyük hədiyyə atanlar var idi. Onlar kim idi? Ürəyimdə qaldı. O da tez-tez danışır Venizlarda. Onlara sağ ol istəyənmədim. Ama çıxdı indi. Çünki baxdım burada 28 şey gəlib. Uf, amma məhdudiyyətdə gəlir axı bu səhifəyə. Nəysə, onu necə tapım? Ay uşaqlar, mən onu. Necə tapım onu? Necə tapım o oğlanı? Nə yazım çıxsın? Sabu. Çıxmır axı. Necə yazım? Beni sevatın da nə olar, xahiş edirəm. Axı bağlı eləyib, o mənə atsın da. Nə deyir? Qız ağzımı tikdi o şey. Tikdi. O da gözlüymüş elə cəmaata şey eləsin. Ay qız, o da elə gözləyirmiş ki, şey eləməyə. Sənə nə dedik ki, başa daş düşməsin, nə dedik sənə? Demirsən dəlidir. Dəliyəmsə niyə takmısan mənə? Sən elə denə ki, adamın ay bala, denə yıx. Denə yıx. Denə yıx. Yıx. Denə yıx. Yıx. Yığmasam mən yığacam sabah. Bütün kütlənin içində mənə sən kimsən demirsən dəlidir. Dəlidir. İndi elə keçib qoy kayıtlarda baxaram. Yaxşı, tamam. Yığ. Yığ. Yığ, bəlkə də eski Turaca dönüş elə bu yolla olacaq. Yığ eski mənliyimlə elə mənləşim. Yığ. Yığ gözəlim. Nə oldu? Fiso gəldi. Fiso nə? Fiso vuruldu mənim möhrüm. Fiso sən getdin Turac. Polisə verəcək səni. Niyə? Nə səbəblə? Nə səbəblə? O kimdir ki, ulaşılmaz bir insandır. Bəxtəvərlərə heç kəsə heç nə demək olmur. Bəxtəvərlərə salam verirsən polis. Polis. Dəy, polis bunlar üçün uşaq oyuncağı olub. Sübut eləsin, başa düşməsin. Mən gəlim sən nə eləyim, totişivi açım göstərim. Mən sənə deyirəm ki, mən hiss eləmişəm və bilirəm. Amma səni bu qədər nə yandırır? Səni bu qədər nə yandırır? Mən pox yeyirəm. Mənə deyirsən, sən pox yeyirsən. Valla buna baxanda Allaha and olsun uşaqlar, o qədər elə adamlar var, amma danan. Siz bir dənə mənim yanıma o gəl, çaş sizə göstərə bilərdim. O insanların sifətini, o muskul, o bədənli insan, yəni oğlanlar. Amma bir də çıxanda necə çıxırdılar görə bilsəydiniz, şok olardınız. Onu yatdığı öz həyat yoldaşı belə bilmir ki, elə bir kişinin, bax Quran and olsun. Amma o elə gəlib yanımda alçalırdı. İyrənirdim ondan da özümdən də. Tiksinirdim. Ki, yəni bu kişi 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 deyir, bəlkə də məni qınayır. Qınayır da bu. Amma bir də gəl mənim yanımda elədi, hoqqala görsəydiniz. Onu demirəm, ümumi. Mən o demirəm, gəl mənim yanıma. Deyirəm ki, adam o birisi evdə, mən də qoşulub da maşında belə oturmurdu. Maşında oturub qız eləmirdim mən onunla keçən ilki evdə. Vəlizar niyə takıb bu qədər bu Rəhmana? Niyə bu qədər önəmsəyir ki onu? Bunun nəyindən qorxur ki? Deyirəm ki, Sevəri belə bütün uç başına şey tökdürüb ki, video şeyi. Nə var ki burada mövzudur da, eləmək zorundadır. Versin də, nə olacaq ki? Aha, ilk dəfə biri mənim haqqımda özgüvənli bir şey yazdı. Özgüvənli bir şey yazmışdı. Nə? Sən ay bulə, Safa afiri soxmuşam. Saf deyiləm, qadın hanım, üzümü üzlər görüb məni, mən çox şey bilirəm. Amma bunu bilsə necə, mən o, məsələn, alçaldacaq, onu şey eləyəcək, bilsə mənim özüm alçağam. Mənim mənliyim, şeyim yox. O niyə bu qədər bunu abartır ki, mənə o çatmır. Bizə necə demir dəli zat. Bə niyə onda bu dəlinin bu qədər sözünü takır sən yandırır? İnsan bir dənə sözə görə o boyda böyük bir şeylər mi eləyər? Bir sözə görə insan həyatını məhv mi eləyər? Hı? Əl çəkmir, çünki onun işinə gəlir. Çünki o mövzu tapıb. Vəlizarda da o boyda insan var. Çünki o mövzu tapıb, özün göstərir. Özün göstərir bu adam. Başa düşürsüz? Kişilik göstərir. Çatır sizə. O da ona şey verir, prim verir. O niyə görmür ki bunun elədiyin? Vəlizar güya bilmir. Vəlizar da bilir. Amma ki ona elə şey verməsin. Çünki o da nə bilim, iyrənc, çox iyrəndiyim, tiksindiyim şeylərdir də. Sabah ona kimi nə vaxtı qoyub? O kimdir ki, mən ona kimi vaxt qoyuram? İndi mən ona taksam, onun öz şeyi olacaq. O hələ bilmir. Mən ona taksam, nə ona kimi vaxt qoyub, nə deyir? Nə onu, nə vaxtı? Sabah ona qədər sübut eləsin. Necə sübut eləyim? Axı mən onun gələk belə pis çıxmasın. Mən o eləyəmərəm. Axı sübut üçün onun özü lazımdır. Mən onu necə kim deyim belə şey eləyim. O ancaq elə sübut indi ola bilər. Onu xəstəxanalarımız mən ginekoloqam, şeyəm mən onu necə, onun tək sübutu belə olur. Qoşa qalaqam. Mən eləyim, ona görə deyirəm. Qız yox, nə olsun ki, dedim boş ver də. Sənə mövzu verdim də, kül başı var. Sevərin gətirib başına ətri tökürsən. Mövzu verdim də sənə, get kəşf belə qoy dönsün bir həftə kəşf et də. Qız yox, yaxşılıq da yoxdur. Qız nə olacaq ki? And ol Allah, elə gözəl ürəyim var. Gör nə qədər mövzu saldım. Qız Sevəri gətirir başına şey və mövzu verdim də, nə olar ki? Hamı mənim ağzımı tikmək istədi. Tik, əcəlim sən ol. Tik. Tik bir balaca saçlarımız ağzıma sıç, sıç. O çünki bil mən onu necə geyim sübut eləyim dedi. İki daşın arasında gizlədərəm səni tümün arasında. Mən onu necə geyim aralıyım? Onun sübutu elə ola bilər. O da ki nəyimə lazım? Mən nə eləyirəm? Yaxşı kişisən. Allah mənim başıma daş salsın. Ümumiyyətlə mənim atam da kişi olmayıb, o da bir yoxdur. Nə olsun ki, yəni bu qədər nə var ki burada gözəlim? Bəxtəvərlərin hamısı kişidir. Bə mənim yanıma gələn onda bə, o kimlər, onlar kim idi? Yaxşı, bə onlar kim idi? Deyirəm bu 5 günlük dünyada necə artistlik eləyirsiniz? Şahilə sağ ol aşkım. Qız yox, mövzu verdim. Sənin də indi bir dənə çənəndən elə bir dənə qoyacam. Qurumsaq çoba oğul qurumsaq. Pok çapıb özünə. Az yazı sözə. Pidaraz. Göt. Ana kimi pox bana kimi vaxt qoyub. Cımcıq çapay oğlu cımcıq. Gel mən onu neyniyim? Tötüşün aralıyım. Mənim nəyimə lazım? Kişidir. Yeri çıx cəhənnəm otur. İş verən çapay oğlu iş verən. Cəhənnəm o rəddə o tərəfə. Cımcıq ağzımı qayırsınlar. Nə pox yedim mən şeylədim. Başa daş düşsün sənin. Bəxtəvər elə bir start düyməsində durub ki, ağzımı qayırmaq istəyir. Daş düşsün başa. Nə cımcıq gedədir qız bu. Kişinin kəndisi deyirdim, həmişə çox pis olur. Kişinin. Bax, gördünüz? Bax, bu işığa çorbağım nənəm həmişə. Kişinin kəndisi bu birisindən bambaşqa. Baba, indi gör bu poxdan çıxa biləcəm mən. Asla. Gör indi nələr olur. Bax Allah, əl çəkməyəcək ki. Qız bilirsən nə? Bir dəfə də elə bir şey olub məndə. Getdiyim klient eləmişdi mənə elə. Oy bilə, boy mənim ağzımı qarıbsınlar. Mən kişi gəlsindən qorxduğum qədər heç kəsdən qorxmuram. Bax Qurana and olsun. Əmər, adamın qanını əmər. Sən də yedin başımı. Yedin başımı sən də. Ay Allah məsti. O Katyanı da zəlil qalmasın. O Katya da elə az deyil. Elə adı kimi Katyadır o da. Ələtçinin qıl verənliyi elədi o da. Turan sus. Bir poxum da yoxdur. Pox da deyiləm. Dalda bir şeyim də yoxdur. Bir gücüm də yoxdur. Dayım yoxdur. Əmim yoxdur. Amma dilimi görürsən, zəlil qalsın. Ay başım oynatıram. Ay. Ay qadın alım bildik də, bildim də, yaxşı, bildim. Saat 10-a kimi vaxtım var. Yaxşı, bildim. Əsirəm. Bildim. Bildim qadan alım, bildim. Çəkdi ağzımı, yaxşı. Başa. O mənə elə bir çıxış yolu qoyub. Mən onu necə sübutunu eləyim? Məsələn, o desə ki, özü sübut eləsin, gətirib sübut eləyərəm. Gəlsin, göstərim. Elə bir dənə belə eləsəm, pık görəcəksiniz ki, vedirəyəm. Vəssalam. Amma mən qız o mən, mənim bir o mənim bir dənə sözümə bu qədər olay yaratdı. O deyir, gəlib sübut eləsin. Mən sübut eləsəm, bir də gör başıma sıçar. Qız o sübut eləmək olar ki, sən. O elə bir şeydir ki, mümkünsüz bir şeydir. Yəni o bilirsən necə gəhinin andı kimi mən gəhi deyiləm kimi. O sübutu olmaz ki, gözəlim. O desə özü eləsin, hə onda eləyərəm, vedirəyəm, nə var ki? Kursda məni hamı bilir. Beynanla Katya. Hə, sağ olsunlar, sağ olsunlar, sağ olsunlar. Çünki o indi sevinir, onun işinə gəlib. Nə olar, ekran biraz cımcıqlayın da, xahiş edirəm. Canlıya məhdudiyyət gəlib, xahiş edirəm, nə olar. Gör, gör necə qəlbsiz bir insandır o. Gör necə kötü niyyətlidir, başa düşürsən? Çox pis qəlbli insandır da, yəni gör. Ona görə deyirəm də, kişinin qısı. Kişinin qısı dəhşət bir şeydir. Yemək, çox sağ ol. Nə susum, cəhənnəmə susum. Nə susum, niyə susum? Cəhənnəm nə açacaqsa qoyarsın da, amma zatı onun ürəyinə bax. Nə sus, bu nədir bir qorxu bu həyat işi? Niyə susum? Gicdir, nə sus, Xəstədir, nə susum? Keç sən sus, sus, sus. Osturalar ağzımı, uzağa nə gəlsə gəlsin də cəhənnəm. Oo. Qız sus nədir ki? Sən niyə qız sözü deməyə qorxursan? Nədir, nədir? Başıma hadisə gəlsin də. Qoy gəlsin başıma hadisə. Aa. Qız qəribə şeylər var. Sus, sus. Mən öz şeyimi niyə demirəm sözümü? O Bihterin sözü kimi şey var. Qız nəyimi qoruyurlar? Heç də qorumasınlar, mənə ehtiyac yoxdur. Ucunda ölüm mü var? Yaxşı eləyirəm. Mən səndə hiss eləmişim. Vəsyo, verirsən get ver. Osturalar mənim həyatıma. Çünki o qədər də önəmli mənim yaşayışım mı var? Gizliyə gedəyim. Aa. Üzüm üzlər görüb mənim. Səni, prosta səni nə yandırır? Sən uje kayf alırsan, həzz verir sənə bu mövzu şey, gündəm şeyləri. Sən Velizanın şeyinə düşmə, mənə gəl. Mənə gəl peyk at. Elə düşüblər üstümə susuz. Mən neyniyim? Nə dedim ki mən? Ben niyə gedib onun ürəyinə siz, niyə onun ürəyinə gedib demirsiniz ki, niyə görə gəlib mənə elə şey deyir? Bir dənə elə bir dənə qız, bir dənə belə bir toxuna bilmirsən, kiməsə. Hamısı qeyri bir şey tapıblar. Allah salam. Siz də siz bu elə kişilər, uca biz mənə o qoyulan adlar var, o qız onlar min dəfə bu normal kişilərdən mərhəmətlidir. O deyirdilər, lezva qoyurlar, nə bilim tez şeyə işləyirlər. Onlar uca mərhəmətli qalıb bu normalların yanında. Niko kimdir? Ay qadan alın, başa düşürsünüz. Siz mənə əsəb verirsiniz ki, sağ olun, başa düşdüm. Amma ki, bunun elədiyi, bunu indi siz belə şah kimi qoyursunuz başa, can, nədir? Sitayiş eləyirik sizə. Qurban olum, köləviz olum. Ay bana siz nə danışırsınız? Ona sitayiş mi eləyəcəyəm mən? Durub gəlib ona şey eləyirsin. Güya mən nə baxım, heç qoy versin də. O özünü indi şey hesab eləyir. Və niyə görə onun qəlbin, onun insanlığın heç... Amma indi mən ortada gəh kimi görünəcəm. Daha da gözdən düşəcəm, cındır olacam. Qaqasel aparacaq. Ləman, sən hardan çıxdın? Ay, Ləman, Ləman bacımız, Ləman bacımız. Ay, Ləman bacımız gör nə dedi. Ay, ay, nə... Ay, Ləman, amma sinirimə toxunur da. Quran haqqı sevər də deyildi ki, ətir işi. Qız, nə dedim ki mən? Hə, yaxşı, yaxşı Ləman, hə, yaxşı qız. Yaxşı. Cımcıq susma. Nə susmayım? Uf, zamanı da geri sara bilmirik Perihan teyze. Yaxşı, ay Ləman da, yaxşı, əstirmə məni, yaxşı. 9-cu sinifdə mən də konstitusiya şey oxuyurdum. Nə olar, bəsdir. Ay qız, nə dedim ya, belədir ki, ay Ləman ömrüm. Heç nə demədim ki. Sevərin adı bacısını sevərin. İndi də Sevərdə danışacağam. Qıçı qırılmışın. Adını çəkdim. Bir dəfə xeyir görmədim ki. Ondan çıxdı da Sevərdən danışdım. Sonra keçdim ona. Cımcıq çopay oğlu mənə deyib ki, sağ ol dada. Yox, yox, yox da, yox, düz deyirik qız. Yox, yox, danışamıram. Qız qorxurdu. Onu belə onu. De mən bundan sonra tırsıram qız. Bir adama bir şey deyəmirsən. Bir adama bir dənə bir şey deyəmirsən. Tez şey çıxır. Konstitusiyadan bir şey çıxır. Elədir də insanlar görəcək biz. Çox bambaşqa ya. Çako. Ay, ağlamaq istədim. Kimin mesajına baxmaq istəyirdim. Əbi, yanında yox, şeydən verməyərdi, Sevərdən başladı mənə. Hə, insan Gör, heç yerdə, heç yerdə belə heç yaşayamırıq. Quran and olsun. Sağ olsun, sağ olsun, sağ olsun. Siz də necə hələ qıl verənisiniz amma uşaqlar. Eyni o şey var, bu tərəfdə Hadesin qara paltar giyənləri, bu tərəfdə də Selena'nın qara paltar giyənləri. Bu qara paltar giyənləri nə qədərdir burada belə belə düzüm. 5-6 dənə Selena, yəni şey, pembə rəngdə, pembə rəngdə 5-6 dənə. Oduvuzu yandırın, daş düşsün başınıza. Aptallar. Size dedim o vaxtı kötülüğe keçək. Dedim o vaxtı kötülüğe keçək. İyilikten bir şey olmayacaq. Mən qaşqaldağı sesli sizin başınız. Allah sıçırlar ağzımıza. Qız həm qəhi biz çıxdıq indi. Həm qəhi mal kimi. Çünki ikonluq para var o şeydə. Aa, ad seçmədən. Aa. Ləmoş qızım, indi mən sənə əlbəttə ki, yavaş-yavaş da ömrüm daha çox polemiklərdə sən olmusan aşkım. Az bir dənə saçımı açıb üstlərinə getsim, batıracaqlar bax. Bir dənə saçımı açıb üstlərinə getsəm, aman hamısı batıracaq. Ay, ay mama. Ay qız, nə olar ekran cıxlayın da. Bütün dünya buna inansa, hayat inansa, hayat inansa, hayat bayram ol. Hayat bayram olsun uşaqlar, valla. Həyat gözəldir, gözəldir həyat. Burası insanın həyatını alan insanlar olmasın inşallah. Baş insan həyatını alan insanlar da olsa, başa düşüb mərhəmət eləsələr də sağ olsunlar. Haddim için değildi efendim, özür dilerim. Çok özür dilerim. Rezin hara koydum? Alo, bəli, bəli qardaş. Yaman sən də orada mənə qaz verirsən. Yaman qaz verirsən. Bir dənə 2K-lıq bir şey at, yaxşı baxım görüm. 27. Ay, çox sağ ol. Qolumdadır. Sıçıb batırmışam. Ey, Allah haqqı. İyisi gəlmir. Sıçıb batırmışam, bilmirəm ki. Mən həmişə qorxanda belə şey eləyirəm. Batırmışam, Allah'ın olsun. Batırmışam, bilmirəm ki, nə eləyirəm. Allah haqqı. Ona görə ən yaxşı mən Mən belə niyə ucuz görünürəm? Çox belə pasyak görünürəm. Hə. Yo, yo, elə bəs Ləman, sən orada gəlməyəsən mən də. Yaxşı da danışmıram. Yo. Yox, yox. Bəlkə gedim sabah ətir alım. Xeyir verim. Hı, xeyir verim sabah. Vallah. Hə, xeyir verim. Xeyir verim, xeyir verəcəyim. Qız, Ləman bu Ləmanı deyirsiniz. Qız, bizim Ləmanı deyirsiniz. Bayaq mənə qoru. Qız, bizim Ləmanı deyirdiniz. Mən elə bilsəm, o yandakı işləyən qızı deyirsiniz. Ülviyə xanım, çox sağ ol. Qız, Ləman. Qız, bu Ləmanı deyirsiniz. Qızım. Qızım. Qızcığazım. Təzədən səni özüm evləndirəcəyəm. Ay, Ləmana da kesəcəyim. Bir dəfə Ləman nöqtəni qoyacaq deyə. Ləman. Ləman. Qızım. Gözəlim. Ha, canım qızım. Canım, canım mənim. Can, can. Can. Allah sənin balavı xoşbəxt eləsin. Ay, Ləman. Gör nə gözəl ürəyi var Ləmanın, görürsünüz. Mən də elə bilirəm onun yanındakı qızın adı Ləmandır, onu deyirlər. Və yenə niyə mən əzik qaldım? Yenə niyə belə peşqalaşdım? Yenə niyə özgüvənsiz hiss edirəm? Yenə niyə mən sözümü deyəmədim? Niyə? Niyə ancaq belə olur? Niyə belə? Hə, Velizar Katya. Amma yenə özümü özgüvənsiz hiss edirəm axı. Onsuz da çiməməyin. Zaten elə. Belki bir gün, belki ya. Sağ olsun. Hə, Katya bayağıma şey eləyirdi, elə bildim. Göstərirlər. Sənə qızım da çox sevərlər qızım. Ay qızı, siz Ləman yazını oxumaq istəyirəm. On manatlıq ətir alım. Həqiqi. Ayo, bilirəm, Bəlizar sağ olsun, mənə bu gün gəldi hədiyyə də atdı. Zaten ondan sonra dedim, yox olar. Aa. Hmm. Hə, Ay, sağ olun, canım. Xoşbəxt olun, xoşbəxt olun. Miray, ay Miray, necəsən Miray? Çox sağ ol. Canım mənim. Sağ ol mənim gözəl yerlim. Qızım, çox sağ ol. Ay, nə sevilirəm. Sağ olsunlar valla. Yazıqları gəlib. Yəni mərhəmətli insanlar başqa şeydir. Görürsən, prosta bilirsən mənə nə çatmır. Nəysə yenə keçib yenə bir şeydən danışsam elə olacaq. Ən yaxşısı danışmayım. Amma bir də görün də təhlükəli insandır da. Görürsüz necə insanlar məhv edir. Bunu görün vəsiyo. Super oğlandı. Əlbəttə ki qızım. Əlbəttə ki. Onunla çalış dostum. Aa, doğrudan. Amma mənə heç kəs elə şey olmur axı. Əslində onunla mən Bunda mənim içim fesad deyil amma. Mənim içim mənim onda qurd. Mən yo yo mənim içimdə mən çox şey adamam mən. Yəni aa. Ləman həqiqi deyirsən. Qəlbi təmizdir. Aa, görsən o da deyim, mən də sevmirdim əvvəl. Xeyr. Güzeldi. Ay! Ay! Ay qız birdən-birə belə içimə elə bir barmaq eləyirlər. İçimə elə bir ağac soxurlar. Birdən-birə içim belə titrəyir şeydən, ardıdan. Belə bir əs tok gəlir. Elə bir tok vururlar mənə. Bax Quran haqqı. Titrəyirəm. Niyə elə oluram ki? Gözümü ağrıtdın sən də dayı. Deyirəm amma ay Ləman, o vaxtı sənə dedim kötülüklər tərəfə keçək. Ləman buradasan. Sən niyə bu tərəfdə qaldın gözəlim? Niyə məni ay Ləman? Niyə gəldin? O lal qıza dəstək olur. O kimdir gözəlim? Kimə? Nəyə dəstək olur ona? Buradan şey olur da göstərir şimdi mən. Allah kömək olsun. Lal qız kimdir ki, ay qız bilmirəm ki, mərhəmətlidir. Nə demirəm? Amma yani. Kimdir ki Ləmoşa ömrüm? Ablam. Katya kurtardı. Ay ne güzel. Onda gedim sabah barışım onlarla. Sabah gideceğim. Aa. Görək neçə gün işləyəcək. Görək neçə gün işləyəcək. Daim olsun tək. Daim təki olsun. Sevər dişi götürmüşdü. Amma Ləman Sevər mənə demişdi ki, Qurandan da olsun. Dedi ki, şeydi. Qız Quran haqqı ay Ləman Sevər bir şey demişdi mənə də. Amma olsun da, nə olsun ya. Allah köməyi olsun. Yox, onda Allah başından töksün. Çünki nə yöndə eləyibsə halaldır. Və indi sual verir, sən nə eləmisən? Bir iki dəfə klubdan çıxanda 07 maşında zətdə. O sevabım o ola bilər, başqa heç bir şey. Sağ olsun yenə də düz deyil. Bəs susun, nə danışım? Bə mən ağzımı açmayım. Vay, bə mən nə danışmayım ürəyim. Sağ olsun yenə də hamısı. Çox sağ olsunlar. Prosta mən düşdüyüm duruma belə şaşırıram. Yəni özümü niyə mən belə şey oldu ki? O da bilsiz nədən elə gəlir? Özgüvənsizlikdən, özgüvənim yox. Yenə də hamısına təşəkkür edirəm. Çox sağ olun, mənə mərhəmət elədiniz. Çox sağ olun. Çox sağ olun. Hə. Nə gözəl. Allah Rəhmanı xoşbəxt eləsin həqiqətən. Allah elədiyi bu yaxşılıqları həqiqətən o qədər görür. Üzürlü say mən aşkım. Çox üzr istəyirəm. Mən həqiqətən yəni bu qədər Qurana and olsun bilmirdim. Və hal-hazırda əgər mən həqiqətən izləyirsə, canım benim. Mən sabah gələcəm. Amma xeyir yox, Morzan verse düzəltsin, gedib gətirəcəm. Gedəcəm də. Aşkım. Allah köməyi olsun, valla sağ olsun. Bilmirdim. Pox yedim, qələt elədim. Üf, sıxdınız məni, ye. Sıxıldım day. Başqa temaya keçin. Ye. Amma həqiqətən bu qədər yaxşılığımı bilmirdim. Aşkım öpürəm, öpürəm. Ay Rəhman, canım mənim. Məni də işə götürsün də cəhənnəm heç olmasa nə olar ay Ləman. Gedim orada biraz heç olmasa çöplədim, özgüvenimi qaldırım, heç pul zat istəmirəm. Nə olar ki, səllagəm təmizləyim, nə olar. Əsas odur, ora girim. Ora girim, bütün oyunları, bütün gerçek yüzləri açın sizin ortaya. Qız oranı da o gedən yeri. Əsas odur, peşka kimi girim, ikon kimi çıxacam oradan. Qız orada tükana. Hara, hara? Ağızlarına metro var, oranı, ora, orada şeyə, süpürənməyə. Əsas odur, sal içəri və vəssalam. Qız, ətir tükanına da, ətir yeri yoxdur onun. Parfümer yeri. Ora girim. Ora girim. Video roliklər gətirim də sizə. Video rolik. Ge ikimiz gedək. Başını yeyəsən ayət, bəsdir də. İkimiz gedək. Ay, gedəcəyim. Sevəri qoymuşdu, qaçırdı Sevərin arxasına. Sevər dedi, geçeceğim onun üstünə, geç atasan. Ay, əslində indi elədir. Zırt götürər. Quran haqqı 8-dən gəlib düz avçarka it kimi o şeyin qabağında oturaram ha. Düz 8-dən gəlib oturaram. Ay qızım qəşəngləndi. Ay, şirindi. Sevər nə dedi? Sevər, ay 1% rakam qalıb. Allaha and olsun. Mən çıx, ay qız yığmır bu cındırım yığmır. İki faiz. Vsyo, yığacaq, yığacaq. Bu hardan boşluq olur ki buna? Ay qız 2% oldu. TikTok bilirsiniz necə yeyir? Leman bilirsən də TikTok, yəni mən bütün zaryadkamın içini yeyən TikTokdur. Başqa heç bir şey yemir. Bax Allaha and olsun TikTok çox məhv eləyir. Sevər nə deyib ki? Bütün yemək pullan hər şeyi o verirmiş. Dəfələrlə deyir, yemək aldıq, ümumi gördü ki, yeyəmirəm. Öz cibindən deyir, mənə çıxartdı ki, xəngə, nə istəyirsən? Çörək verən insan başqa şeydir, gözəl. Min nə qədər maaş versin, sən o öz cibindən vermək zorundasan. Kim verər? Kim verər hə? Heç kim. Niyə versin? Elə insanlar var. O cürlü insanlar var. Allah köməyi olsun. Ləkəli Qadın Turacgil filmi. Çok yakında. Coming soon. Sinemalarda. Seferden xeyir gəlmədi ablam. Can ay Samirə. Can, can aşkım. Samirə abam ya. Nə oldu ay Samirə? Baxırdınız peki ya. Bir də nə olar ekran cımcıqlayaq da xahiş edirəm. Ay nə qədər oyunlar oynadıq. Nə maraqlıydı. Ay. Oynayırıq da heç nə olmaz. Nə olacaq? Həyatda da 5 günlük dünya. Rəhman. Sevirəm onu. Bu biraz çox oldu şey. Çox saxta oldu. Yenə deyir onu. Qız bə demədilər də. Ay qız demə yenə deyir on. Qız 10 o'clock deyir. Ay qız nə oldu yenə? Yenə nə oldu bə? Kartımda da nəm? Bayaq Velizar səhərədi yatanda bir 60 neçə manat çıxartdım. Onun üstündən nəsə bir 100 neçə manat pul var versəm acaba sakitləşərmi? Nə olar? Heç olmasa Xerjov Morzenvört verərsən mənə. Əvvəl vurduğum ətirdən nə olar? Qız valla verərəm 120 manat. Nə olar? Nə olar? Malım ağlar qalar deyə pis oluram. Yenə deyir. Bay bay poxdan onu çıxanmarsan, pul da verərsən sonra yenə deyər. Qız nə olar? Nə olar? Yenə deyir. Ləmançili aldadıb. Kayıt da eləyib məni storiesinə də atıb. Ujaz. Nə dedim ki? Nə dedim? Nə? Canlısına qoşulub üzr mü istəyəcəm? Ondansa gedib arpa yeyərəm. Küs sənin aptal başıma. Da o da denə Çinonu bir yerə qədər çək ha. Çinonu denə bir yerə qədər çək. Sən də mənə dəli zat demisən. Yəni mən sözümü TikTokdan belə oyun oynayaraq demərəm ha. Direkt neftçilər özü lazer getdiyim yerin yanında. Bax Qurana and olsun gələrəm. Və sən orada artıq mənim real Turac üzümü görərsən. Çox insani gözəl üzüm. Yəni, ayıp da axı belə. Bu qədər də şey olar. O hər dəqiqə o sözləri yazırsan bura. Qurban olum, nə olar pox yedim. Yalvarıram, nə olar. Nə olar, yalvarıram. Ay qız, nə olar, qurban olum sizə. Ay qız, nə olar, qorxuram. Nə olar ki? Nə olar, yalvarıram.